Ayın 10-u tarixində İşçi Masasının üzvü Orxan Zeynalın həbsindən sonra biz onun harada olması ilə bağlı araşdırma aparırdıq. Daxili İşlər Nazirliyinə tez-tez zəng eləyirdik, məlumat almağa çalışırdıq. Ondan heç bir məlumat almayandan sonra biz, mən deməli, ayın 11-i tarixində media orqanlarına bir müsahibə verərkən bildirdim ki, Orxan Zeynalı ilə bağlı əgər hər hansısa bir məlumat əldə eləməsək, aksiya eləyəcəyik. Təxminən bu müsahibədən də 2-3 saat sonra, saat 8 radələr olardı. Mən digər işçi yoldaşımız, kuryer yoldaşımız Elvin Feyruzadi ilə birlikdə evə tərəf gedirdim və evə gedərkən bizim məhəlləyə girişdə 6 nəfər polis əməkdaşı, ikisi arxada, üçü qarşıdan və bir nəfər də böyürdən yaxınlaşaraq mənə öz sənədlərini təqdim elədilər, polis əməkdaşı olduqlarını bildirdilər və onlarla getməyimi istədilər. Mən də heç bir, belə deyim, etiraz etmədən qoşuldum, getdim, çünki başqa bir variantım yox idi. Məni apardılar Elvin Feyruzadi ilə birlikdə Bakı Şəhər Baş Polis İdarəsinə. Ora daxil olandan sonra Elvin Feyruzadəni başqa bir otağa, məni isə tamamilə başqa bir otağa apardılar. Ondan sonra Elvin Feyruzadədən məlumat əldə edə bilmədim. Otağa qaldırılandan sonra mənə əvvəl fiziki təzyiq göstərməyə başladılar. Müxtəlif cür şılabla filan göstərərək təhdid elədilər ki, telefonumun parolunu istəyirdilər və işçilərin siyahısını istəyirdilər ki, hansı işçilər bizim işçi masasına üzdülər. Təqribən nə qədər üzvümüz var və s. bu haqda məlumat əldə eləmək istəyirdilər. Mən isə heç bir məlumat verməyəcəyim, əllərində olduğuma və mənə nə istəsələr edə biləcəklərini bildirdim, dirəniş göstərməyə çalışırdım. Təxminən 1-2 saat bu cür təzyiq göstəriləndən sonra məni Cinayət Axtarış Şöbəsinin rəisi idi, səhv etmirəmsə, Tərxan Əhmədovla görüş apardılar. O da məndən eyni şəkildə işçilərin təşkilatlanması ilə bağlı məlumatlar əldə etmək istədiyini, telefon parolunu açmağımı tələb elədi və eyni zamanda da məndən işçilərin siyahısını istəyirdi. Mən yenə də dediyimi axıra qədər müdafiə etməkdə israrlı olduğumu bildirdim və heç bir məlumat verməyəcəyimi və telefon parolunu açmayacağımı dedim. Çünki onların məni ora gətirməsini qanunsuz hesab etdiyimi bildirdim onlara. Onların məni aparması özü də belə gülməli bir fakt idi ki, çünki hadisə olmayıb, akt olmayıb, sadəcə quru bir sözə aksiya edəcəm dediyim üçün məni bu şəkildə Bakı Şəhər Baş Polis İdarəsində gətirilmişəm və orada fiziki təzyiqə məruz qalmışam. Tərxan Əhmədovla təxminən yarım saat, bir saat çəkən söhbətimiz əsnasında heç bir razılığa gələ bilmədiyimiz üçün Tərxan Əhmədov mənə artıq danışmayacağını bildirdi və otaqdan çıxartdılar məni. Saat 2-yə 10 dəqiqə işləyirdi təxminən, məni 37-ci polis bölməsinə gətirdilər Xətayda, Xətay metrosunun yaxınlığında. Həmin polis bölməsində soyuq, pəncərə açıq vəziyyət idi, içəri soyuq idi, yəni bölmə şəraitində, kafeli yerdə səhərə qədər qalmaq məcburiyyətində oldum. Səhər saat 10 radələri idi, yenidən Bakı Şəhər Baş Polis İdarəsindən başqa bir əməliyyatçılar 3 nəfər gəldi. Qara bir sedanda məni bölmədən çıxarıb yenidən Bakı Şəhər Baş Polis İdarəsinə apardılar. Orada məni bir otaqda saxladılar, otaqda əməkdaşları var idi. Hər hansısa bir söhbət filan olmadı. Bir neçə saatdan sonra məni Rafiq Məmmədov qəbul elədi. Onunla birlikdə başqa bir şəxs də var idi, onun adını xatırlamıram. Həmin iki nəfər mənimlə ümumi fəaliyyətimdən, işçiləri təşkilatlandırmağımdan, onlar üçün aksiyalar etməyimdən və s. tələblərimin ümumiyyən qanunsuz olduğunu bildirdilər. Mən də ki, aksiya tələbimin mənim, yəni Konstitusiyanın 49-cu maddəsinə uyğun olaraq sərbəst toplaşma hüququndan istifadə etdiyimi bildirirdim. Məndən yenidən işçilərin siyahısını istəyirdilər, hansı işçilər bizə üzdü işçi masasına və telefonumun parolunu açmağımı istəyirdilər, yəni bunda israr edirdilər. Mən yenidən fikrimdə qəti olduğumu və heç bir məlumat verməyəcəyimi bildirəndə mənə artıq 261 nəfər işçidən işçi haqqında məlumatı əldə etdiklərini, ümumi 5000-ə yaxın üzvümüz olduğunu və onları aşkar etməyin cəmi 5 gün vaxtlarını aparacağını filan bildirirdilər. Mən nə edə bilirlərsə etmələrini, yəni mən özüm bu haqda heç bir şey danışmayacağımı bildirdim yenə də. Mənə yenə də təzyiq göstərməklə və s. ilə qorxuzmağa çalışdılar. Yenə də əllərində olduğumu və nə istəsələr edə biləcəklərini bildirdim. Fikrimdə yenə də qəti olduğumu bildirdim
Ondan sonra mənə yenidən apardılar başqa bir otağa. 1-2 saat, təxminən 3 saat orada saxladılar. Yemək filan təklif elədilər, su təklif elədilər. Mən isə ümumiyyətlə onlardan imtina elədim, aclıq elədim, bildirdim onlara. Orada da başlayırdılar işçiləri mənə belə deyim, psixoloji təzyiqlər göstərməyə, alçatmağa çalışmağa. Müxalifətçilərin hamısının belə olduğu və s. formatlı sözlər istifadə edirdilər də. Sonradan yenidən Rafiq Məmmədovun otağına aparıldım. Orada Rafiq Məmmədov mənə son bir şans verdiyini və yaxud da ki, son bir şans verdiyini mənə parolu atacağım təqdirdə buraxacaqlarını və s. bildirdi. Mən yenə də fikrimdə qəti olduğumu və heç bir şey danışmayacağımı dedim. Uzun uzadı mənə məsləhət və s. verdi, danışdı. Ondan sonra mənə dedi ki, əgər yəni fikrimdən dönməsəm, 2 ilə qədər iş yazdıra bilər mənə, yəni əlimdədir. Ona görə danışmağımı istəyirdi. Mən dedim ki, 2 il yox, mən Azərbaycan xalqı üçün 20 ildə həbs yatmağa razıyam, mənim üçün problem yoxdur. Ondan sonra yenidən mənə otaqdan çıxartdılar. Yenə də 1-2 saat başqa bir həmin o əməkdaşların otağında saxladılar. Orada onlar yemək filan yiyirdilər. Mənim yanımda mən aclıq elədiyimi demişdim halbuki. Siqaret filan vermirdilər və s. belə. Sonradan yenidən Rafiq müəllimin yanına gətirdilər məni. Orada mənə dedilər ki, səni buraxırıq, amma bizə söz ver ki, çıxdıqdan sonra heç bir iş görməyəcəksən. Ged öz hüquqlarını sosial şəbəkələrdə tələb elə, heç bir aksiya və s. bu kimi aktlar həyata keçirməyəcəyimlə dair bizə söz verir. Mən də dedim ki, axşamki münasibətdən sonra, o təzyiqlərdən sonra mən hətta bundan sonra daha artığını etmək istəyirəm, ancaq söz verə bilərəm, başqa bir söz verə bilmərəm. Mənə qayıtdı dedi ki, bu sənə Azərbaycan dövlətinin bir şilləsi idi, ailəsən deyə. Mən də onun ardıca, yəni ki, mənə heç bir təsirin olmadı, ona yenə çıxdıqdan sonra fəaliyyətimi davam elətdirəcəyimi, daha da belə həvəslə, daha da ürəklə davam elətdirəcəyimi bildirdim. Yəni, mənə hüquqdan, qanundan danışırlar, amma həbs etmələri özü belə yəni, tamamilə qanunsuz, hətta gülməlidir. Sanki komedixana verilişidir bura. Mən sadəcə ifadə, aksiya edəcəyimi dediyim üçün bura gətirilmişəm. Həyatım boyu belə bir söhbət eşitməmişdim. O da mənə qayıtdı ki, sən özün də bilməlisən ki, komedixana aktyor deyilsən. Söz danışanda, fikir ifadə eləyəndə gərək sözbə fikir verəsən. Söhbətimiz bu əsnasda davam etdi, ondan sonra ikimiz də sustuq bir yarım saat. Yəni o da sustu, mən də sustum, gözlədik. Gördü ki, məndən heç bir şey çıxmır. Sonra 3 əməliyyatçı gəldi, mənə götürdü, apardı təhvil verdiyini 37-ci polis bölməsinə. 37-ci polis bölməsində mən izahat yazmışdılar, ona imzalamağımı istədilər. Məndə ki, izahatda da qeyd olunmuşdu ki, güya həmin ərazidə şüşələr sındırılır və polis əməkdaşı məni şübhəli şəxs kimi görüb, mənə yaxınlaşıb şəxsiyyət vəsiqəmi istəyib və mən də ona təqdim eləməmişəm. Ondan sonra məni bölməyə gətirib. Mən də hadisənin bu şəkildə olmadığını, ətraflı şəkildə necə olubsa elə də yazmaq istədiyimi bildirdim öz izahatımı. Polis əməkdaşı da mənə götürdü ki, onda belə çıxır ki, sən belə deyim də peşmançılığın yoxdur sənin. Götürdülər mənim yerimə özləri izahatdan imtina etdiyimi, imzalamaqdan imtina etdiyimi qeyd elədilər. Sonra apardılar mənə Xətai rayon məhkəməsinə. Xətai rayon məhkəməsi isə tamamilə qanunsuz şəkildə belə keçirildi. Mənə nə vəkilimlə təmin elədilər, nə öz vəkilimi çağırmağıma şərait yaratdılar. Sadəcə polisin verdiyi ifadəyə əsasən belə deyim, məni 30 sutka həbslə cəzalandırdılar. Mən hakimə öz etirazımı bildirdim. Həbsimin siyasi olduğunu dedim. O da gülərək mənə Əli Kərimliyəmmi ki, mənim həbsim siyasi olsun və s. bu əsnasda söhbət elədi. Mən səni tanımıram heç, necə siyasisən ki, sənin haqqında heç bir şeyimiz yoxdur. Dedim, belə çıxır ki, siz Azərbaycan gündəmin, Azərbaycan siyasəti ilə maraqlanmırsınız, ona görə də tanımaya bilərsiniz. Əgər dediyiniz kimi mənim həbsim siyasi olmasaydı, cərimə ilə və yaxud da 5 gün, 10 gün belə deyim, həbs cəzası ilə mənə yola verərsiniz. Amma siz bilirəm ki, burada 30 sutka mənə verəcəksiniz. Çünki öyrəşmisiniz standart olaraq siyasi məhbuslara 30 sutka həbs verilir 535.1 ilə. Ondan sonra mənə oradan imza çəkdirməyə çalışdılar ki, imtina və s. Heç bir şeyinə imza çəkmədim, yenə də
vəkildən imtina filan etməmişdim. Çünki sonra gətirdilər məni yenə də postpatrul maşını ilə gətirdilər təcridxanaya, Binəqədi təcridxanasına. Orada münasibət belə normal idi. Yəni içəri daxil oldum, kameraya yerləşdirdilər. Kamera şəraitində başladıq. Ətrafımızda kamerada mənimlə birlikdə olan digər 5 nəfər də əsasən narkotikin ağrılarından çıxmış şəxslər idi, narkotik istifadəçiləri idi əsasən. Yəni, oradakı şəraitimiz o qədər də belə pis deyildi. Qənaət bəxş hesab eləmək olar. Yeməkləri sadəcə çox zəif idi. Yəni, gündə belə deyim, para çörək verirdilər. Azərbaycan hakimiyyəti xalqı necə saxlayırsa, yəni acından öldürmür, amma tox da yaşatmır. Orada da eləncə də həmin şərait idi. Heç kim acından ölmürdü, amma heç kim də doymurdu tamamilə. Ondan sonra məhkəməyə çıxarıldım, apellyasiya məhkəməm oldu. Apellyasiya məhkəməsində də öz izahatımı verdim, hər şeyi danışdım hakimə. Vəkilim də bütün hər şey haqqında danışdı. Amma təəssüflər olsun ki, hakim qərarı qüvvədə saxladı. Çünki sifariş, siyasi sifariş olduğu bəlli idi zaten. Qərarı qüvvədə saxlayacağını əvvəldən bilirdim. Ümidim yox idi ki, hansısa bir dəyişiklik olsun. Eyni ilə mənim həmkarım, yəni işçi yoldaşım Orxan Zeynalının da məhkəməsində qərar olduğu kimi saxlanıldı. Ondan sonra da gəldi, artıq çöldə baş verənlərdən heç bir məlumatım yoxdur. Gəldi, hər şey qaydasında çıxdıq, 30 günümüz bitdi.